Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi Ekoloji ve Təbii Sərvətlər Nazirliği, İqtisadiyyat Nazirliği yanında Əmlak Məsələləri Dövlət Xidməti ve Azərgold Qapalı Səhimdar Cəmiyyətinin əməkdaşlarından ibarət təbii ehtiyatların qanunsuz istismarını araşdıracaq monitoring qrupu dekabrın 3-də keçirilmiş görüşün davamı olarak bugün Rusiya Sülh Məramları Qüvvələrinin komandanlığı ilə müzakirələri davam etdirəcək. Monitoring qrupunun Rusiya Sülh Məramlar kontingentinin komandanı general-mayor Andrey Volkovla danışıqları Sülh Məramların Xocalıdakı qərargahında baş tutacaq. Lakin təəssüf ki, sözü gedən müzakirələri media nümayəndələri izləyə bilməyəcək. Çünki ərazidə olan Sülh Məramlılar Azərbaycanlı jurnalistlərin Xocalıya keçməsinə mane yaradı. İctimai televiziya əməkdaşları israrla əraziyə keçməyə cəhd etsələr də Sülh Məramlılar onları əraziyə buraxmayıblar. Biqaz xəbər verir ki, bu barədə İctimai televiziyanın Şuşaya ezam olunmuş xüsusi müxbiri hazırladığı sujetdə xəbər verir. O, haqlı olaraq Sülh Məramlılara iradını bildirib.